Bu nədir belə? Çox maraqlıdır. Görəsən bunun içində nə var? Bu nədir? Salam. Sən qozun içindən çıxdın? Mən adi cücə deyiləm. Mən sehrli qozun içində gizlənmişdim. Bunu artıq başa düşdüm. Nə köməyi? Meşədə böyük bir təhlükə var. Yaxşı, gedək. Təşəkkür edirəm. Bura sakit görünür. Hələlik. İşıq harda yox olur? Meşənin içində. Biraz qorxuludur. Qorxma. Mən buradayam. Bu köklər fərqlidir. Onlar tərpəndi. Sakit ol. Bəlkə də təhlükəli deyil. Yenə də diqqətli olaq. Burada hər şey fərqlidir. Bəli, biz mərkəzə yaxınlaşırıq. İşıq azalır. Mən buradayam. Yaxşı, davam edək. Bu nədir? Sadəcə bir daş kimi görünür. Amma niyə işıq saçır? Bəlkə bu yerə aiddir. Çox maraqlıdır. Diqqətli ol. İşıq artdı. O sənə reaksiya verir. Sanki yol göstərir. Bəlkə bizi ora aparır. Yol daha aydın görünür. Bəli, biz yaxınlaşırıq. Burada əvvəlkindən fərqlidir. Bura fərqli bir yerdir. Orada işıq var. Bəli, ora gedək. Bura fərqlidir. Bura mərkəzdir. İşıq burada idi. Bəli. Sadəcə zəifləyib. İndi daha yaxşıdır. Sən kömək etdin.